Ermənistan baş nazirinin 12 oktyabr tarixində Sülh qovşağı təhlükəsizliyi və demokratiyanın bəhdəti adlı forumda çıxışı zamanı 10 noyabr 2020 tarixli üçtərəfli bəyanatla bağlı səsləndirildiyi iddialar qeyri-anlıqların tərif edilməsi cəhdidir. Globalifaz məlumat verir ki, bu haqqda xarici işlər nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Ermənistan baş nazirinin 12 oktyabr tarixində Sülh qovşağı təhlükəsizliyi və demokratiyanın bəhdəti adlı forumda çıxışı vaxtı Azərbaycanə qarşı səsləndirdiyi fikirlər daş şəhərində qeyd edib. Bild olunub ki, üçtərəfli bəyanata istinadən kommunikasiyaların açılması məsələsində Ermənistan baş nazirinin açıqlaması Ermənistan rəhbərliyinin üzərinə götürdüyü öhdəliklərə dair etnasızlığı növbəti dəfə nümayiş etdirir. Üçtərəfli bəyanatın 9-cu bəndində Ermənistanın kommunikasiyalarının açılması xususünda hansı öhdəliklərinin olduğu, nəqliyyat əlaqəsi üzrə nəzarətin hansı formada təşkil olunacağı açıq aydın təsvir olunub. Ümumiyyətlə Ermənistanın 10 noyabr tarixli üçtərəfli yanaddan irəli gələn digər övhdəlikləri pozan fəaliyyətlərinə nəzər salsaq, ilk növbədə Ermənistanın 2023-cü ilin sentyabr ayınaadək öz qanunsuz silahlı birləşmələrini Azərbaycanın Qarabağ ölkəsindən çıxarmaması, humanitar məqsədlər üçün nəzərdə tutulmuş Laçın dəhlizi vasitəsilə Azərbaycan ərazilərinə əlavə silah, susat, hərbi texnika, minalar ötürməsi, Azərbaycana qarşı mina terrorunu davam etdirməsi xatırlanmalıdır. Yüzdə Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan edən Ermənistan tərəfinə Azərbaycan ərazilərində saxladığı qondarma rejiminin təbliatına aparması və Ermənistan baş nazirinin 2 sentyabr 2-ci il tarixində qondarma müstəqilliklə bağlı separatçı xunta rejiminə təbriklərini çatdırdığını heç kəs unutmayib. Vaxından Ermənistan baş nazirinin Laçın dəhlizinin fəaliyyəti, qaçqın və məcburi köçkünlərin qaydışına dair ritorik sualları yalnız təəccüb və isteza doğurur. Ermənistan tərəfinin hərbi əsirlərin qaytarılmadığını iddia etməsi həmişə gülüncdür. Azərbaycan indiyə qədər Humanizm prinsipinə sadiq qalaraq bütün hərbi əsirləri Ermənistan tərəfinə təhvil verib. Erməni əsirli hərbi cinayətkarların və separatçı Xontay rejiminin nümayəndələrinin azad olması baxdəsində Azərbaycan hər hansı bir öhdəliyə malik deyil. Bundan də bir daha Azərbaycanın tarixi və beynəlxalq hüquqi çərçivədə mövcud olan ərazilərinə qarşı əsasız iddialarından, tarixin saxtalaşdırılmasından əl çəkməyən, beynəlxalq hüquq prinsiplərini kobucasına pozan yürütdüyü təcavüz siyasəti səbəbindən düşdüyü vəziyyətdə nəticə çıxarmayan Ermənistan rəhbərliyini heç bir çərçivəyə sığmayan dialoqları təhrif edən və nəticə etibarı ilə beynalxan iqtisaimiyyəti yanılmağa yönələn açıqlamalardan çəkinməyə çağırırıq, Ayxan Hacızadə bildirib.